Sabahınız xeyir olsun. Evdarın mətbəxində xoş gördük. Bugün sizin üçün ləzzətli kokteyl hazırlayacağım. Bunun üçün bizə lazım olacaq dondurma, şokolad, buz və süd. Buzdan əgər soyuq içmək istəyirsinizsə istifadə eləyə bilərsiniz. Yox, normal otaq temperaturunda qəbul etmək istəyirsinizsə, içmək istəyirsinizsə onda heç buza ehtiyac olmayacaq. Deməli, əvvəl götürürük dondurmanı, haradasa 200 qram dondurma, 100 qram şokolad, bir az buz əlavə edəcəm. Xırdalanmış buz mütləq əlavə eləmək lazımdır. Və bir stəkan süd. Bütün ərzaqları əlavə edirik blenderın içərisinə və qarışdırırıq. Yaxşı qarışdırmaq lazımdır ki, həm içərisinə əlavə elədiyimiz buz xırdaları ərisin, xırdalansın, həm də donmuş şəkildə əlavə elədiyimiz şokolad əlavə eləyirik bizim bakalımıza. Hazır olur. Əgər daha soyuq içmək istəsəz, indi dadına baxaq sonra. Dadı ləzzətlidir. Ancaq soyuqluğu bir az mən içdiyim kimi olmadığı üçün buz əlavə edəcəm. Ləzzətli kokteylimiz alınır. Buyurub siz də hazırlaya bilərsiniz, həm uşaqlarınız üçün, həm özünüz üçün nuşicanlıqla da içə bilərsiniz.